Azərbaycan Respublikasının Diasporla İş üzrə Dövlət Komitəsinin və Yaşad Fondunun təşəbbüsü, Azərbaycan Diasporuna Dəstək Fondunun maliyyə dəstəyi və təşkilatçılığı ilə bir aylıq Yaşad Marafonuna başlanılır. Marafonun məqsədi qaziləri və şəhid ailələrinə dəstək üçün dünyanın müxtəlif ölkələrində yaşayan həmvətənlərimizi bir araya gətirərək Yaşad Fonduna ianə etməyə çağırmaqdır. Bir ayın tamamında, bir aydan sonra may ayının 25-i saat 21:00-da Dövlət Televiziyası ilə canlı yayımda marafonun yekunu ictimaiyyətə açıqlanacaq və orada bizim dünyanın dörd bir yanında yaşayan bizim tanınmış şəxslərimiz, bizim vətən müharibəsinin qəhrəmanları, şəhidlərimizin ailə üzvləri, qazilərimiz öz fikrini bildirəcəklər. Cənab Prezident Yaşad Fondunu yaratdı. Bundan sonra cəmiyyət olaraq, dünya Azərbaycanlılar olaraq o insanları yaşatmaq bizim üzərimizə düşür. Bu ilin əvvəllərindən biz Yaşad Fondu ilə bir çox görüşlər keçirdik, məsləhətləşmələr apardıq və qərara gəldik ki, bu prosesi dayandırmaq olmaz və bu işə, prosesə dünya Azərbaycanlılarını da cəlb etmək lazımdır və o baxımdan bu marafonu keçirmək vacib bir hadisədir. Bir ay müddətində biz müxtəlif səfirlər vasitəsilə, yəni tanınmış insanlar, tanınmış səfirlər vasitəsilə biz xaricdəki diaspora nümayəndələrinə müraciətlər edəcəyik, roliklər çəkiləcək, müxtəlif kampaniyalar aparılacaq və son nəticə olaraq 25 mayda da televiziya vasitəsilə bu proses həyata keçiriləcək. Qeyd edək ki, Yaşad Fondundan 20 milyona yaxın vəsait artıq təyinatı üzrə xərclənib.